günler biz bir daha Mehmet Araz'ın yaratıcılığın, onun şehrinin, onun bizim Azerbaycan halkının medeniyetine, edebiyatına verdiği tövbelerin bir daha gördük, eşittik, dinledik ve bir daha bunların ne kadar Azerbaycan halkı için faydalı, gerekli olduğunu bildik ve bir daha bu günler dərk edirik ki, Azerbaycan halkının hayatında Mehmet Araz'ın yaradıcılığının ne kadar büyük ehemmiyeti var. Bir taleyin oyununda düzden mizlerik. 100 yıl koşa atılsak da koşa düşmeliz. Bir değerlerin ışığına milyonlar serik. Dünya senin, dünya benim, dünya düşün. Çevresinden çıksa eğer sevda fırfıran, bir ümidin eteğinden su sokulan, işidersen çıldır yıkılan, duran, dünya senin, dünya benim, dünya düşün. Bu cekkarlar pazarına dener dünya, bu ömür gün nakışına hever dünya, ebediye kehkeh sokar ebedi dünya, dünya senin, dünya benim, dünya işin. Ayak sakla, dövrene bak öteri bile, bin illerdir araz bile, hekeri bile, seherlerin, akşamların tekeri bile, dünya senin, dünya benim, dünya işin. Gülüşlere gülüş gelen bu ada güldüm. Yüyerine her el yeten bu ata güldüm. Ben özümle oynadığım şahmata güldüm. Dünya senin, dünya benim, dünya hiç gibi. Ey Deryal, düştüm daha belinden. Ruhsazlığın. Çıksın daha elimden, balam çiçeği bir döküm telinden, salamat kal, salamat. Tuzaklaran körbe cüğür balası, ağ taşlara körbe çığır sanası, kayaların tusaklayan çalası, salamat kal, salamat. Yıldırımlar, bulutların perengi, paslanacak mensizim şimşek üzengim, ehya kısmet aşalarım adengim, salamat kal. Salamat. Bulak gördüm uşaq kimi ərşüyüm. Məni gəzər mənlə qaçan ürşəyim. Salamat qal bu dağlarda ürəyim. Salamat qal, salamat. Səndən mənə bir ömürlük xatirə. Məndən sənə nə qalacaq, nə bilim. Çətin bir də daş üstə daş bitirəm. Niyə uçdu bu qalacaq, nə bilim. Damağımda bal sevdanın tuşadı, uşaq ağlı minadını quşadı. Nə hönkürdü bu, nə qafir cuşadı. Kimə dedim, dedi ancaq nə bileyim. Güllər mənə gün yazmağı unutdu, gülüm gülün güllərimi qurutdu. Bu ömrümdə kim uduzdu, kim uddu, peşimanı kim olacaq nə bileyim. Mən arazam, səsim tutsun arazdı. Ha çağırdım, ha yürüdüm, ha yazdım. İllən belə qaynar təbrimə yazdı. Kişilər müdür olacaq, nə bilim. Thank you.
Teşekkür ederim, çok sağ olun. Əzizim uşaqlar, əziz dinləyicilərimiz, xoş gördüksün hər birinizi. Bu dəqiqələr üçün vaxtınız xeyirli, gününüz aydın olsun. Artıq proqramımızı açar açmaz. Göz önünə gətirdiyimiz sujet və hal-hazırda bu musiqi bizə onu deməyə imkan verir ki, bəli, bugün könül dünyamız xalq şairi Məmməd Araz'ın könül dünyasında tamamlanacaq, yəni bərk vuracaq, pərvazlanacaq. Bəli, elə şairin dili ilə desək, könül mənə nağıl danış, dünənimə qaytar məni. Ələnməmiş, üyünməmiş öz mənimə qaytar məni. Bəli, nə vardı xalq şairimizin, Məmməd Araz'ın öz mənində? Böyük cəsarətlə, böyük ümidlə və inam hissi ilə demək olar ki, bütöv Azərbaycan vardı. Xalq sevgisi vardı, millət sevgisi, torpaq sevgisi, vətən sevgisi, insanlıq, humanizm vardı. Bəli, Məmməd Araz poeziyası, Məmməd Araz poeziyasını sevənlərin, duyanların poeziyasıdır. Mübağiləsiz demək olar ki, Məmməd Arazı sevmək bütöv Azərbaycanı sevmək deməkdir. Şairin bir misrasında deyildiyi kimi, gün doğandan gün batana mənzilim, bu da bir ömürdür yaşadığım. Ümumiyyətlə, o yaşadığı illər ərzində nələr gördü, nələr yaşadı. Onların hər biri damla-damla, cizgi-cizgi onun poeziyasına köçdü. Bəli, biz bugün xalq şairimiz Məmməd Araz'ın poeziyasını, onun yaşantılarını vərəqləyəcəyik. Yəni, bizə ayrılan vaxt müddətində. Əlbəttə ki, onun bugün bir-birindən maraqlı, dolğun poeziya nümunələrinə bəstələnmiş mahnılar səsləniləcək. Necə ki, proqramımızın ilk əvvəlində Respublikamızın əməkdar artısı Almaz xanım Orucova artıq səsləndirdi öz gözəl məlahəti səsi ilə. Və bu mövzuda bizə çox böyük yardımcı olacaq filologiya üzrə fəlsəfə doktoru, Kaspi qəzetinin təsisçisi, şairə publisist, əməkdar jurnalist Sona xanım Vəliyeva. Niyə Sona xanım Vəliyeva? Bəli, hal-hazırda əlimdə gördüyünüz bu kitab Haqqım Var Yaşamağa. Haqqım Var Yaşamağa 2014-cü ildə Sona xanım Vəliyevanın rəhbərliyi altında belə bir Məmməd Araza itaf olunmuş müsabiqə keçirildi. Bu müsabiqəyə Azərbaycanın güneyindən, quzeyindən, müxtəlif bölgələrindən minlərlə yazılar Kaspi redaksiyasına öz üzünü tutdu. Müxtəlif təhlillər, tədqiqatlar aparıldı və Sona xanım, xoş gəlmişsiniz. Elə bugünkü yenə də deyirəm, bu mövzunu mən sizinlə bölüşməyimiz səbəbsiz deyil. Yəni, elə ilkin olaraq bundan başlayaq. Bu ehtiyac təkrar Məmməd Araz poeziyası sevənləri bir araya gətirmək ehtiyacı hansı zərurətdən yarandı? Buyurun. Sizi də xoş gördük, tamaşaçılarımızı da xoş gördük, bizim musiqiçiləri də salamlayıram. Və mən inanıram ki, bugünkü sizin bu proqramla Məmməd Araz sevərlər gözlərinə, könüllərinə çox şeylər götürəcəklər. Əlbəttə ki, Məmməd Araza qayıtmaq Azərbaycanı yenidən sevmək deməkdir. Məmməd Araza qayıtmaq vətənin güneyi, quzeyi bütövlükdə onun dərki deməkdir. Dərdi ilə, düşüncəsi ilə, ruhu ilə, yaşantıları ilə. Məmməd Araza qayıtmaq bugünümüzə qayıdışdır.
bugünümüzdən danışmaqdır, Məmməd Araz'a qayıtmaq keçmişdən danışmaqdır və eləcə də Məmməd Araz'a qayıtmaq gələcəkdən danışmaqdır. Mən bu layihənin zəruri edən amillər haqqında danışmaq istəyirəm. Bu düzdür, Məmməd Araz'ın yübləyə ərəfəsində düşdü bu kitab, bu layihənin verilməyi. 9 aylıq bir Kaspi qəzeti tərəfindən bir müsabiqə elan olundu. Və bu müsabiqədə müəyyən nominasiyalar üzrə təltiflər də vəd olundu. Və beləliklə 9 ay müddətində 2013-cü ildən başlayıb 2014-cü ildə yekunlaşan bir layihə başa çatdı. Bu layihədə o qədər qatı açılmamış sirlər ortaya çıxdı. O sirlərdən onun vaxtı ilə yazdığı, dostluq elədiyi adamlara məktublar. Bu layihədə Məmməd Araz haqqında xatirələr. Yəni, heç vaxt çapa getməyən məqamlar özü. Yəni, bunun özəlliyi ondan ibarət idi ki, bu kitabda toplanan yazılar heç vaxt heç yerdə dərc olunmuyordu. Və mən inanıram ki, bu kitabı bundan sonra oxumayan bizim tamaşaçılarımız mütləq əldə edib oxuyacaqlar və onlar üçün bu böyük bir informasiya mənbəyi olacaqdır. Təsəvvür edin ki, bu kitabdan bəlli oldu ki, Məmməd Araz xəstə vaxtlarında belə Murovdağa döyüşçülərin içərisində gedirdi. Siz bilirmisiniz, bir xəstə insan üçün bu nə deməkdir? O uzaq yol getmək, soyuqda o qarlı Murovdağa getmək nə deməkdir? Və o bilirdi ki, insanlar onun bir sözündən səfərbər oluna bilər, əskərlər onun bir sözündən belə deyim, qələbə müjdəsini gətirə bilər. Məmməd Araz Füzuli nə qədər söz içində, sir içində sir qoruya bilirdisə, və o sirrin sonunda bir ilahi eşqə qayıdırdısa, ondan əvvəl Nizami nə qədər hikmət dəryası, müdrişlik dəryası idisa və daha ondan sonra Xəqanisi də o 12-ci əsrin və 15-ci əsrin yazıları nə qədər bizim üçün mühüm idisə və daha sonra Nəsimi yaradıcılığına müraciət eləyək, nə qədər belə deyim, əqidə möhkəmliyi ilə dayanırdısa və daha sonralar belə deyim, və qaydım bir də Məmməd Arazın ən çox sevdiyi Hüseyin Cavidə o nə qədər belə bir romantikanın ənginliklərini bizə çatdırıb, onun içində o irfanı bizə təbliğ eləyə bilirdisə, Mirzə Cəlil nə qədər bizə vətəndaşlığı öyrədə bilirsə, bütövlükdə Məmməd Araz bax bu klassiklərin poeziyasından mayalanıb yoğrulan yeni dövrün klassikidir. Bəlkə onun dilinin bənzərsizliyi, rəngarəngliyi də bundan çox doğru deyirsiniz. Onun dilini, onun poeziyasını bənzərsiz edən də budur. Və amma bunları əks edə-edə, bunları özünə belə deyim, usta seçə-seçə Məmməd Araz Azərbaycan poeziyasında yeni bir dünyadır. Yeni poeziya yeni bir baxışdır, yeni bir yoldur. Etibarlı olmağı, sözə müqəddəs yanaşmağı öz üzərlərinə bir missiya kimi götürdülər. Məmməd Araz nə deyir? Deyir ki, oxucusuna deyir, məni şeirimdə cəzbir insan kimi, qəlbimdə nə varsa onu demişəm.